Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Dövlət informasiya ehtiyatlarının, sistemlərinin və elektron xidmətlərin vahid reyestrinin aparılması qaydaları hazırlanacaq. Sfera Az xəbər verir ki, bu, Prezident İlham Əliyevin Azərbaycan Respublikasının Ailə Məcəlləsində Azərbaycan Respublikası vətəndaşının şəxsiyyət vəsiqəsi haqqında informasiya, informasiyalaşdırma və informasiyanın mühafizəsi haqqında əvərə, fərdi məlumatlar haqqında Azərbaycan Respublikasının qanunlarında dəyişiklik edilməsi barədə ə-qanunun tətbiqi barədə fərmanında əksini tapıb. Fərmana əsasən Nazirlər Kabineti 5 ay müddətində dövlət informasiya ehtiyatlarının, sistemlərinin və elektron xidmətlərin vahid reyestrinin aparılması qaydalarını müəyyən edib Azərbaycan Respublikasının Prezidentinə məlumat verməlidir.